Hörmətli hörmətli Prezident. Avropa limanlarında saxlanılan 300 min ton Rusiya gübrəsini inkişaf etməkdə olan ölkələrə pulsuz verməyə hazırıq. Bu barədə Rusiya Prezidenti Vladimir Putin Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin dövlət başçılarının 22-ci iclasında çıxışında bildirib. Onun sözlərinə görə son vaxtlar dünya siyasətində və iqtisadiyatında geriyə yol olmayan dəyişikliklər baş verib. Putin qeyd edib ki, Şanxay Əməkdaşlıq Təşkilatı bu gün dünyanın ən böyük regional təşkilatıdır və onun beynəlxalq, regional al problemlərin həllində rolu günü-gündən artır. Şanxay əməkdaşlıq təşkilatı ölkələrinin siyasət və iqtisadiyyat sahəsində əməkdaşlığı egoizmdən uzaq yanaşmaları əsaslanır deyən Rusiya prezidenti çıxışında Birləşmiş Millətlər Təşkilatının baş katibliyini, Avropa Komissiyasını Rusiya gövrələrinin inkişaf etməkdə olan ölkələrə çata bilməsi üçün məhdudiyyətləri qaldırmağa inandırmağa çağırıb.